Salam, mən Safirə rayonunun Qıraqlıkənd sakini Aslanova Günel Akif qızı. 10 ildir ki, böyrək çatışmazlığından əziyyət çəkirəm. 2010-cu ildə ailə həyatı qurdum. Bir oğlum dünyaya gəldi. Oğlumun dünyaya gəlişindən sonra həkimlər mənə dedilər ki, səndə zülal çox olduğu üçün müalicə getməlidir. Və oğlumun gəlişindən sonra mən bir neçə həkimlərin qəbulunda oldum. 3 dəfə Təbriz şəhərində oldum. Bakı şəhərində bütün professorların qəbulunda oldum. Doktorların mənə qoyduğu diaqnoza görə mənə 2 böyrəyim də çürüyüb, mənim böyrək köçürməlidir. 10 il müalicə ilə yaşadım. İndi hal-hazırda dializə düşmüşəm. Gördüyünüz bu dializ kağızımdır. Həftədə 3 dəfə mən dializ alıram. İmkanımız yoxdur. Bakı şəhərində biz kirayda qalıb. Ailədə 9 başıq. Atam işləmir, qardaşım işləmir. Anamla mənim pensiyamla dolanırıq. 8 yaşlı oğlum var. Yəni, onun üçün yaşamaq istəyirəm. Xahiş edirəm cənab prezidentimizdən. Mənə köməklik eləsin, mənə dəstək olsunlar. Onun xanımı Mehriban xanımdan kömək istəyirəm, mənə köməklik eləsinlər. Leyli xanım, Leyli Əliyevadan köməklik istəyirəm. Xahiş edirəm mənə köməkliyin, səsmə səs verin. İmkanlı şəxslər, bacı və qardaşlar, ümidim sizlərə də mənə köməkliyin, mənə dəstək olun. Mənə böyrək köçürməyində mənə köməklik edin. Mən 10 ildir xəstə olduğum üçün damarlarım çox incəlib. Mənə damar fistulası qoyuldu qolumdan. Lakin damar fistulası işləmədiyi üçün məndə ürək damarıma yerləşdirdilər. Buradan ürək damarıma parlament yerləşdirdilər. Oradan dializ alıram. O da mənim ürəyim oradan çıxsa mənim ömrümün sonu olacaq. Və xahiş edirəm sizdən canım prinsip, mənə dəstək olun, mənə kömək olun. Siz böyrək köçürməyində imkanımız yoxdur böyrək köçürməyimizə. Özümüz kirayda qaldığımız üçün həkim nəzarəti altındayıq. Oğluma özüm baxıram. Mən yatağa düşdükdən sonra həyat yoldaşım məni xəstəliyimə görə döyüldürdü, tərk edib. Xahiş edirəm imkanlı şəxslərdən mənim səsimə səs versinlər və mənə dəstək olsunlar. Mənim sağalmağımda, böyrək köçürməyimdə mənə köməklik eləsinlər. Göydə Allah, yerdə sizlərdən kömək istəyirəm. Mənə kömək olun. Qoca anamın himayəsinə sığınmışam. Yaşlı anamla qalıram mən. Xahiş edirəm, mənim səsimə səs verin. Mən böyrək köçürülsün. Mən yaşayım və oğlumu Hüseyin, 8 yaşlı oğlumu böyüdüm. Ümidim göydə Allah, yerdə sizlərədir.